Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Nura Suri istirahətə yollanan məşhurlar kervanına koşulub. Olay yazır ki, sənətçi bir neçə gün öncə oğlu David ilə birgə Şimali Kiprə yollanıb. Sənətçi 400 min abunəçisi olan Instagram hesabında tətildən paylaşımlar edib. Nura çimərlik geyimində çəkdirdiyi şəkilləri də izləyiciləri ilə bölüşüb.